Bizim işimiz dünyada eləcə də günlük həyatımızda bir əməliyyatlar eləməkdən ibarət deyil. Biz eyni zamanda da cərrahiyyə əməliyyatları zamanı əməliyyatların təkmilləşdirməsi, yeni operasiya üsullarının formalaşdırılması, təyin olunması və onlar üzərində elmi tədqiqat işlərinin aparılması, bunlar bizim üçün çox vacib məsələlərdən biridir. Və mənim özümün də yəni cərrahiyyə əməliyyatıyla bağlı dünya rekonstruktiv plastik cərrahiyyə elminə gətirmiş olduğum bir çox əməliyyat üsulları var. Bu əməliyyat üsulları bunlar beynəlxalq səviyyəli jurnallarda, beynəlxalq səviyyəli kitablarda, hətta mənim metodikam Amerika Birləşmiş Ştatlarında baş boyun plastik və rekonstruktiv cərrahiyyə kitabının 20-ci chapterində fellow proqramında dərsliyə salınıb. Yəni dünyada bu tədris olunur və bunlar yeni bir metodikalardır və ondan əlavə bizim gətirmiş olduğumuz yeni metodikalar artıq illərdir dünyada üzərində aparılan tədqiqat işləri, bunlar hansı qadınlarda süd vəzinin rekonstruktiv əməliyyatlarında bir neçə etaplı əməliyyatları biz tək bir etaba eləyərək, yəni hər hansı bir süni bir materialdan istifadə etmədən və bizim eləmiş olduğumuz bu tədqiqat Amerika Birləşmiş Ştatlarında jurnallarda və elmi məqalələr kimi citation indeksi yüksək olan bir məqalələr kimi həm PubMed-də, həm Scopus'da, Web of Science-da yayınlandı. Dünya gətirmiş olduğum bu yeniliklərlə bağlı dünyanın bir çox ölkələrinə dəvətlər alıram. Orada master klasslar keçirik, orada leksiyalar edirik və konferans çıxışlarımız olur. Və bu metodikamızı eyni zamanda dünyada tətbiq olunması üçün geniş imkanlar yaranır. Məsələn, mənim baş boyun nahiyəsində gətirmiş olduğum rekonstruktiv cərrahiyyə əməliyyatı bu artıq 860-dan çox xəstə üzərində yalnız Amerikada istifadə olunur. Singapurda beynəlxalq plastik rekonstruktiv cərrahiyyə konferansının olimpiyat konferansında bu yüksək səviyyədə qiymətləndirildi və həmin bu iş, bu metodika artıq Avropa Elmləri Akademiyası tərəfindən Nobel ödülünə layiq görüldü və Avropanın ilin elm adamı mükafatını verdilər və medalını təqdim elədilər. Bizim metodikamız dünyada olimpiyat konqresində yüksək bir yer tutdu və bunu da Avropa Elmlər Akademiyası və eyni zamanda da Türk Elmlər Akademiyası, Araşdırmalar Elmlər Akademiyası Nobel mükafatını təqdim elədilər. Ötən ildə Azərbaycan tibbində tarixi hadisə baş verib. Almaniyanın Hannover şəhərindəki Avropa Təbiət Elmləri Akademiyası və Türk Dünyası Araşdırmaları Beynəlxalq Akademiyası tərəfindən plastik və rekonstruktiv cərrahiyyə sahəsində dünya miqyasında yeniliklərə imza atan tanınmış alim, tibb elmləri doktoru, professor Vaqif Qələndər tibb nominasiyasında Nobel mükafatına təqdim edilib. Mənim dünya rekonstruktiv cərrahiyyə gətirmiş olduğum metodika bu, belə deyim də, bu elədiyimiz əməliyyatlar içərisində bir damcı ilə okeanda olan bir su kimi fərq deyil. Çünki bu mənim metodikam dünya elmi üçün yeni bir uğurdur, yeni bir kəşfdir. O deyil. Amma bu estetik əməliyyatlar, bu əməliyyatların içərisində bunlar çox bəsit qalır. Məsələn, insanlar əlbəttə ki, özləri plastik əməliyyatlara, estetik əməliyyatlara baş vurduqları zaman bir kompleksləri var. O kompleksi aradan qaldırmaq üçün biz əməliyyat edirik. Ya anadan gəlmə qüsurlu doğulubdur, ya hər hansı bir travma keçirir, travmadan sonra müxtəlif qüsurlar qalıb və yaxud da insanın yaşlandıqca yer çəkiminə uyğun olaraq toxumaların deformasiyası onda mənfi emosiyalar yaradır və kompleks yaşadır. Elə çizgilər var ki, elə
kosmetik deformasiyalar var ki, onu səhər tezdən işə durub gedirsən, 5 dəqiqəlik, 10 dəqiqəlik, yarım saatlıq bir kosmetoloji makyajlarla itirmək mümkün olmur. İnsan da öz gözəlliyini qoruyub saxlamaq üçün mütləq plastik cərrahi əməliyyatlara müraciət etməli olur. Alimin elmi yenilikləri dünya alimləri tərəfindən yüksək qiymətləndirilib. O, bir çox orden və medallarla təltif edilib. Ali Xidmətlər ordeni, Qızıl Ulduz medalı, Şərəf ordeni, eləcə də Hipokrat kimi bir çox beynəlxalq mükafatlara və ordenlərə layiq görülüb. 17 iyun Peşə Bayramı münasibəti ilə bütün tibb işçilərini mən də öz adımdan təbrik etmək istəyirəm. Peşələrində hər zaman uğurlu olsunlar, insanların güvənini qırmadan, insanlarımızın xidmətində gecə-gündüz durmaq şərəfində olsunlar. Görkəmli alim Avropa Təbabət Elmləri Akademiyası tərəfindən də ilin elm adamı seçilərək ali şərəf və ləyaqət ordeni ilə də təltif edilib.